Əfvəltün müəllim. Buyurun, bax ə, mövzumuz ə, belədir ki, bu gün texnologiyalar artdığı bir zamanda elektromaqnit dalğalarından hamı danışır. Hamı deyir ki, əşi bu telefon çox ziyanlıdır. Ay nə bilm bu tarəlkalar çox ziyanlıdır vəsaitə vəsaitə vəsait. Və Ham bunun haqqında danışır, amma ziyanın nə qədər olduğu və yaxud da ki bunun necə qarşısının alınması barədə ki, şübhəsiz ki, çoxumuzda məlumat yoxdur. Ona görə buyurun söz sizdədir. Buyurunuz. Təşəkkür edirəm Fikrat müəllim söz verdiyiniz üçün. Mən də ə, Azərbaycan xalqını bu möhtəşəm bayram münasibətilə təbrik edirəm. Ə, və ə, hesab eləyirəm ki, doğrudan da bu gün dünyada həqiqətən də informasiya kommunikasiya texnologiyaları, ə, o cümlədən pey texnologiyaları çox sürətlə inkişaf edir və dünya əhalisi durmadan artır. Bu gün əgər əsrin əvvəlində 100 milyon əhali var idisə, bu gün əhalinin sayı 7 milyarda çatmışdır. Və bu gün informasiya kommunikasiya texnologiyaları demək olar ki, o sürətlə inkişaf eləyir ki, hətta bu gün elimizdə tutduğumuz telefon belə sabah müəyyən tələbatları, müəyyən şərtləri ödəmir. Və o baxımdan ə, hesab elirəm ki, informasiya kommunikasiya texnologiyaların inkişafı bütövlükdə ə, çox özüylə özünün müsbət tərəfləri ilə bərabər müəyyən qədər mənfi çəralar da gətirir. Təbii ki, hər bir yeni texnologiya buna high-tech deyirlər. Yeni texnologiya öz özlüyündə ə, özünün müsbət, yenə də deyirəm ki, tərəfləri ilə bərabər mənfi tərəflərini də borca qoyur. Ə, eyni zamanda qeyd eləmək istəyirəm ki ə, ə, Bu, bu il 2013-cü il ə, Azərbaycan Respublikasının prezidenti tərəfindən informasiya kommunikasiya texnologiyaları ilə elan edilmişdir. Bu bir daha ə, dövlət səviyyəsində bu ə, istiqamətin, bu məsələnin nə qədər ə, prioritet olduğunun bariz nümunəsidir. Eyni zamanda dünyada gedən ə, bu dəyişikliklər, yeni texnologiyalar, informasiya kommunikasiya texnologiyalarının inkişafı ə, bütövlükdə Azərbaycan dünyanın qloballaşan dünyanın kiçik bir hissəsi olsa da belə dünyanın istənilən nöqtəsində kəşf olunan hər hansı informasiya resursu, informasiya məhsulu bu gün Azərbaycanda artıq istehlak olunur, istifadə olunur, insanlar bundan yararlanır, öz xidmət özlərin müəyyən tələbatlarına ödəmək üçün istifadə edir. Bu gün birbaşa da sözün həqiqi mənasında bu texnologiyalardan necə, nə qədər istifadə edilməsi çox əhəmilidir. Çünki ə bu gün danılmaz bir faktor ki biz ə, informasiya texnologiyasısız həyatımızı təsəvvür etmirik. Ə, uşaqlardan tutmuş böyüklərə qədər hər birimizin əlində mobil telefon, ə, hər birimizdə kompüter. Bunu statistika məlumat statistik məlumat üçün deyim ki, Azərbaycanda İnformasiya Kommunikasiya Texnologiyalarının Nazirliyinin verdiyi məlumata görə 3 milyona qədər kompüter və 12 milyona qədər mobil telefon istehlakçıları vardır. Bu çox böyük rəqəmdir əslində və bu resurslardan istifadə texnikası, texnologiyası, metodikası düşünürəm ki, müzakirə predmeti ola bilər. Gəlin biz məsələni ətraflı iləyək ki, bu gün informasiya kommunikasiya texnologiyin inkişaf edir. Elektron hökmət, elektron imza və ümumiyyətlə İKT sektorunda baş verən bu innovasiyalar, yeni layihələr və çox fərəhləndirici haldır ki, Azərbaycan artıq dünyanın 11 dövlətindən birinə çevrilmiş, kosmik bir ölkəyə çevrilmişdir. Bu yaxınlarda yeni süni peykin buraxılması nəzərdə tutulur. Təkrar rabitə informasiyası sayəsində deyil, həm də yerin kosmosundan öyrənilməsi sayəsində peyklərin buraxılması nəzərdə tutulur. Bu çox qürurverici bir qürurverici bir ambisiyoz bir proqram layihədir və mən buna görə fürsətdən istifadə eləyərək həm ölkə başçısına, həm də bu işdə əməyi olan bütün insanlara öz təşəkkürümü bildirirəm uşo amma yaradılmış hər bir resurs öz özlüyündə sadəcə kosmik texnologiya deyil, o həm də ə, özünün infrastrukturunun yaranmasına, ə, ə, deməli istehlakçıların formalaşmasına gətirib çıxarır. Burada isə təbii ki, insan faktoru dünyanın 7 mühüm prioritet istiqamətindən biri olan ə, demək insan ətraf mühit və insan faktoru məsələsi gəlib aktuallaşır. Bu baxımdan Hesab elirəm ki, informasiya kommunikasiya texnologiyalarından, xüsusilə də kompüterlərdən və mobil telefonlardan istifadənin bir həddi bir norması olmalıdır. Normadan artıq istifadə insan orqanizmasında hüceyrə səviyyəsində müəyyən dəyişikliklərə səbəb olur. Çünki Amerika alimləri isbat eləmişlər ki, bu gün demək hüceyrə səviyyəsində normadan artıq udulan enerji baş verərsə orqanizm tərəfindən Bu zaman ə, demək, ə, orqanizmin hüceyrəni hüceyrə səviyyəsində ə, demək linolin turşusu deyilən bir maddə sintiz olunur, cüzi miqdarda və həmin o linolin turşusunun bazasında prostaqlandin ya hormonu sintiz olunur. Çox maraqlı cəhət ondan ibarətdir ki, bu prostaqlandin ya hormonu hüceyrənin tərkibində sintiz olduğu yerdən tamamilə ə, immuniteti qovub çıxarır. Yəni limfositlər dediyimiz bərabər immunitet mərkəzləri hansı ki var, onları oradan qovub çıxarır və həmin nöqtədən immunodefisiya çevirir. Hı -hı. Və maraqlı cəhət bundan ibarətdir ki, bu gün e, Herboflora şirkəti bu məsələndə e, müəyyən qədər də olsa tam demək də bir az, e, biraz biraz ambisiyozlar, amma e, həll etməyə çalışırlar. Çünki e, bu stolun üstündə gördüyünüz Immunatea çayı immun immuniteti e, qaldırmağa xidmət edən bir məhsuldur və ümumi dünya tip təşkilatının gəldiyi qərar ondan ibarətdir ki, bu mənim sözüm deyil, ümumi dünya tip təşkilatının gəldiyi qərar ondan ibarətdir ki, insanlar ümumiyyətlə bu dünyada dünyanı tərk edir, bu dünyada vaxtından tez dünyanı tərk edir. Ona görə ki, üç faktor insana, üç prinsip insanı bu dünyadan getməsini sürətləndirir. O birincisi əsəb sisteminin korlanmasıdır, yəni əsəb daimi stress altında olmasıdır insanı. İkincisi psixoq dövrandır. Üçüncüsü isə ə, təbii ki, immunitetin aşağı düşməsidir. Ə, bir anlığına düşünmək lazımdır ki, immunitet o vəziyyətə gəlib düşməlidir ki, 3 il ərzində ə, artıq orada xərçəng hüceyrələri baş qaldırır. Bax, bu məsələni həll etmək üçün Herboflora şirkətində istər immunitetin qaldırılması, istər əsəb sisteminin onun stabilləşdirilməsi, istərsə də qan dövranının yaxşılaşdırılması buna bəzən həkimlər qanın duruldurulması deyirlər amma bəzi antitrombotiklərdən başqa digər faktorlar da var. Orda maqnit sahəsinin təsiri və bunların hamısının kompleks yanaşması nəticəsində Herboklov şikət uğurla həyatı